Ermənistanda növbədən kənar parlament seçkisində rüşvətlə bağlı iddialar səsləndirilib. Bu barədə parlament seçkisində müşahidə missiyası həyata keçirən müstəqil müşahidəçi təşkilatının nümayəndəsi Daniel Ionisyan məlumat verib. Bildirib ki, gecə saatlarından seçicilərin rüşvətlə ələ alınması barədə bilgilər alıblar və bu barədə hüquq mühafizə orqanlarına məlumat veriblər. Daniel Ionisyanın iddiasına görə rüşvət paylandığı deyilən məntəqələrdə müşahidəçilər xüsusi seçici fəallığı ilə qarşılaşıblar. Bu iddialarla bağlı hələ ki, hüquq mühafizə orqanları hər hansı açıqlama verməyib. Daniel Ionisyan deyib ki, 200-dən çox seçki məntəqəsində səs verməni izləyən monitoring qrupunun nümayəndəsinin sözlərinə görə qeydə alınan pozuntular çoxdur. Bildirib ki, Kacaran bölgəsindəki seçki məntəqəsində Hayastan blokunun 3 vəkilinin eyni vaxt olması mübahisəyə, daha sonra seçki məntəqəsindəki davaya çevrilib. Azadlıq Radiosunun erməni xidmətinin məlumatına görə, Gavar seçki məntəqəsində müşahidəçilər 200-dən çox möhürlənməmiş bülüten qeydə alıblar. Komissiya sədri bunun texniki səhv olduğunu bildirib. Günorta saatlarına dək artıq 2 atəş hadisəsi qeydə alınıb. Ararat bölgəsində 2 partiyanın nümayəndələri arasında atışma olub. Bundan başqa Respublika Naminə Partiyasının rəhbəri Şirinyan Babacanyan Demokratlar blokunun liderlərindən biri Arman Babacanyanın avtomobilinə atəş açılıb. Hər iki hal üzrə polis araşdırma aparır. Yerli vaxtla saat 17:00 olan məlumata görə Ermənistandakı erkən parlament seçkilərində iştirak 38,17% təşkil edib. Hazır ki, erkən seçkilərdə ümumi seçici sayı 2 milyon 600 minə yaxındır. İyunun 20-si keçirilən səs verməni 8 beynəlxalq və xarici təşkilatdan ümumilikdə 500-ə yaxın beynəlxalq müşahidəçi, o cümlədən ATƏT-in müşahidəçiləri izləyir. Bu, ATƏT müşahidəçilərinin koronavirus pandemiyasından sonra yerində izlədiyi ilk seçkidir. Seçkilərdə 21 partiya və 4 blok iştirak edir. Ermənistan başnaziri vəzifəsini icra edən Nikol Paşinyan Vətəndaş Sazişi Partiyasından başnazirliyə namizəddir. Hakim partiyanın əsas rəqibi Ermənistanın keçmiş prezidenti Robert Köçəryanın rəhbərlik etdiyi Hayastan bloku hesab olunur. Parlamentə düşmək üçün partiyalar ən azı 5%, bloklar isə 7% səs toplamalıdır. Səs vermə yerli vaxtla saat 20:00-dək davam edəcək. 2020-ci ilin noyabrında Azərbaycanla atəşkəs bəyanatının imzalanması Ermənistanda siyasi böhran doğurub. Erkən seçkilər bu böhranın nəticəsidir.